Ülvi Şadlıq Sarayıdır. Tam yeni təmirdən çıxmış bu saray toy, nişan, banketlər və digər şənliklər üçün tam ixtiyarınızdadır. Avropa və milli mətbəxin ən ləziz təamlarının dadı damağınızdan getməyəcək. Ülvi Şadlıq Sarayı tərəfindən burada toy edənlərə hədiyə olaraq toyunuza populyar müğənnilərin dəvəti, kranla video çəkiliş, rəqs qrupu, bəy gəlin maşını, mələklər, şar yağışı, atəş və şanlıq və fontan hədiyə olacaq. Ülvi Şadlıq Sarayına gəlin. 170 nəfərlik balaca zalımız 350, 400 nəfərlik böyük zalımız xidmətinizdədir. Ülvi Şadlıq Sarayı.